Gəncədə yol qəzası baş verib. Hadisə şəhərin Nizami Gəncəvi prospektində qeydə alınıb. Hərəkətdə olan Hyundai Sonata markalı avtomobilin sürücüsü idarə etməni itirib və nəqliyyat vasitəsi yolu keçən iki piyadanı vurub. Daha sonra isə yoldan çıxaraq mərkəzi Unvermağın birinci mərtəbəsində yerləşən mağazalardan birinə çırpılıb. Qəza nəticəsində xəsarət alan kişi və qadın xəstəxanaya aparılıb. Avtomobilə və obyektə ciddi ziyan dəyib. Faktla bağlı araşdırma aparılır.